İşğal olunmuş torpaqların hamısı azad ediləcək. Bunu bugün Bakıda keçirilən mətbuat konfransında Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Ermənistan tərəfindən işğal edilmiş ərazilərin qaytarılması ilə bağlı təqvimə riayət etməyəcəyi halda hansı addımların atılacağına dair sualları cavablandırarkən bildirib. Çavuşoğlu deyib ki, anlaşmanın altında Ermənistan baş nazirinin imzası var. Ermənistan bundan əvvəl 3 dəfə atəşkəsi pozdu, nəticəsini gördü. Yenə pozarsa, yenə də ağır nəticəsini görərlər. Bundan əvvəl Azərbaycan çox səbr etdi. Bundan sonra seçim Ermənistanında. Ya könüllü anlaşmaya əməl edərək işğal edilmiş torpaqlardan çıxacaqlar, ya da qəhrəman Azərbaycan ordusu bugünə qədər olduğu kimi torpaqlarını alacaq. Həyatın gerçəkləri var. Ermənistan bölgədə sabitlik əldə olunandan sonra bundan necə faydalanacaq, o barədə düşünməlidir.